Buyurun həmkarım. Bugün müəllimlər gününü qeyd edirik. Biz adətən fizika, coğrafiya, ana dili, ədəbiyyatdan bax bu cür müəllimləri həmişə tanımışıq. Amma indi müasir müəllimlər həm də müasir texnologiyalardan dərs deyirlər və bu arada mütləq onu qeyd edək ki, bax bu yaxınlarda Türkiyənin, qardaş Türkiyənin İzmir şəhərində Texnofest keçirildi və bizim Azərbaycanlı gənclərimiz də orada iştirak etdilər, öz robotlarını nümayiş etdilər. Və demək olar ki, hər Texnofestdən sonra bizim qonaqlarımız arasında elə gənclərimiz, bizim istedadlarımız olur ki, öz əl qabiliyyətlərini nümayiş etdirirlər. Bu dəfə də istisna deyil. Biz qonaqlarımızı təqdim edək və onlarla ünsiyyət quraq. Bugünkü qonaqlarımız Aynur Hümbətova, Spike VEX modulları üzrə mentor və David Əliyev, mexatronika modulu üzrə mentorımız. Xoş gördük sizi. Biz iki qat bayramda bugün. Demək olar, həm siz müəllim kimi sizi təbrik edirik, uğurlar arz edirik. Yaxşı tələbələr və həm də özünüz, çünki bizə də dedik, müəllim gərək öz üzərində də daim işləsin ki, tələbələr ondan nələri söylənə bilsinlər. Təbriklərdən sonra elə birbaşa keçək, bax bu robotlar. Çünki adam görən kimi suallar məndə dərhal yaranır, bax bu sanki uşaq oyuncağına bənziyir. Amma sən demə, bu oyuncağın o qədər maraqlı funksiyaları var ki, bu haqda siz özünüz danış. Bəli, robotlar hal-hazırda, yəni həyatımızın bütün sahələrində texnologiyaya yaxın təmasdadır və şagirdlərimiz, övladlarımız kiçik yaşlardan bu texnologiyalarla tanış olub öyrənəndə daha bilikli və müasir dünyaya ayaqlaşırlar. Ayaqlaşa bilirlər və peşəkarları daha kiçik yaşlardan biz bu texnologiya sahəsinə... Neçə yaşdan? Misal üçün, bunu siz hazırlamışsınız, yoxsa elə... Yox, şagirdlər yığır. Məsəl üçün, bu qurğuda color sensor istifadə olunur və robotumuz fərqli rəngləri gördükdə fərqli hərəkətləri edir. Misal üçün, color-ı necə müəyyən edirik, yəni rəngi? Color sensor özü rəngi gördükdə, bəli. Demək, qırmızı arxaya gedir. Qırmızı gördükdə, özümüz onu proqramlaşdıra bilirik. Hər rəngi gördükdə nə hərəkətlər etsiz. Misal üçün, yaşlı ilə qoysam, nə yiyəcək? Üstümə hoppanmayacaq? Xeyr, yoxlayın. Aha, fırlandı sağa. Çox maraqlı. Digər rəngi də göstərim. Demək, qırmızı arxaya gedirsə, yaşlı sağ dairəsi üzrə. Aha, baxaq, görək, göy, mavi. Aha, önə. İrəli. Əsəbləşməsən, bu necə sakitləşdirmək olur? Özü proqram yanır, bəli, stop da olur və tapşırıqdan asılı olaraq siz onu fərqli proqramlaşdıra bilirsiniz. Və təsəvvür edin ki, uşaqlar dərs zamanı yığıb və tapşırıqın icra olunmasının nəticəsini görəndə, yəni o gözlərindəki sevinir, özləri ilə qürur hissi bizi də çox sevinir. Aynur xanım, bəs bax bu gördüyümüz digər avadanlığın funksiyasına dənə uşaqlar daha çox məişətdə istifadə olunan təmizləyici bir vasitə kimi salfetlər bağlayırlar bura və burada artıq digər sensorumuz touch sensor istifadə olunur. Necə, salfetlər bura bağlayırlar? Bağlı bizim salfet yoxsa? Təkərlərə bağlayırlar və hərəkət edirlər. Təkərlərə bağlayırlar və təmizləyici və yaxud digər uşaq belə bir təklif elədi ki, bu hər hansı bir suvarma sisteminin kiçik prototipi ola bilər. Yəni, böyük bir sahədə bu hissə... Uşaqlar özləri təklif elə bilər. Bəli, bəli. Tapşırıqlar biz tərəfdən də verilir, amma bəzən sərbəst dərslər olur və orada biz ətraf mühitdə hər hansı bir... Göstərmək olar bunu, yəni salfet yoxdur düzdür, amma bir göstərək təxminir. Yəni, hər uşaq bunu bir başqa bir formada görüb və istədiyi bir sahədə istifadə edə bilir. Burada touch sensor istifadə olunur. Mən onu basa bilərəm, o da icazə verirsiniz. Uşaqlar məndən küsməz mənə görə? Yox. Burada elə proqramlaşdırıb ki, bu bastıqda hərəkət edir, siz barmağınızı götürdükdə Bu elə uşağın fikirləşdiyi bu kiçik bir konstruksiyadır. Bunu böyüdəndə icəyə özü var və nümunə var. Yəni siz bunu nə qədər istədiyicə, bəli, bunu çətinləşdirib və əlavələr edib. Və eyni zamanda yəqin ki, bir neçə funksiyanı yerinə yetirə bilərsiniz. Yəni, adi bir qurğunu hər uşaq bir formada görür. Kimsə deyir təmizləyicidir, digər uşaq deyir ki, məsəl suvarma sistemi kimi istifadə etmək olar. Növbəti. Bəli, yer kürəsi və ay ətraf mühiti belə uşaqlar robotlar vasitəsi ilə belə öyrənib, yəni ona aid günəş sistemi haqqında bir çox şagirdlərimizin xəbəri var. Yaxşı, bu robot necə eləyəcək? Bu hansı formada bu çatdırır? Bunu mexaniki, siz bir hissədən biz üç obyekti... Belə eləmək, yəni, yəni. Bu deyəsən əsəbləşdi? Yox, bunu söndürək, qalsın burada. Səndən sonra danışacaq. Ona baxaq, demək... İndi bir hissədən, siz burada mexanizmə baxın, necə, yəni
mürəkkəb bir mexanizm nəticəsində bir-bir hissədən 3 dənə obyekti fərqli istiqamətdə hərəkətə sala bilir. İndi mən qabağa etdikcə təkərlərin hesabına təkər gedir. Bəli. Yer kürəsi öz oxu ətrafında fırlanır. Günəş qalır, hə, günəş və ay. Ay da elə ay yer kürəsinin ətrafında fırlanır. Həmin demək olar ki, o coğrafiya dərsində astronomi keçdiyimiz onu gözümüzün önündə canlandırır. Və uşaq bunu daha yaxşı vəsait kimi tədqiq etmək olar. Başa düşür. Hal-hazırda bu mexaniki işə saldıq. Biz motor və robota beyin əlavə etdikdə bunu artıq avtonom şəklində işə sala bilir uşaqlar. Çox gözəl. Uğurlar arzu edirik. Keçək. David sizə xoş gördük. Xoş gördük. Çox maraqlı robotlardır. Mən belə başa düşürəm ki, biz oturmalıyıq yerdə buna baxmaq üçün. İzah edeyim mənə və tamaşaçılara. Deməli, bəlkə axı bəli. Ümumiyyətlə, mexatronika modulu özündə mexanikanı, elektronikanı və proqramlaşdırmanı bir yerdə birləşdirir və bu robotun qurulması üçün tələbələr həm mexanikanı, həm proqramlaşdırmanı, həm də ki, elektronikanı öyrənirlər. Məsəl üçün, biz bu robotu diqqət yetirsək... Bunun ümumiyyətlə, işi nədən ibarətdir, funksiyası nədir? Ümumiyyətlə, bu robot sumo robotdur, bunlar döyüş robotlardır və həm Azərbaycanda, həm də beynəlxalq arenalarda bunların yarışmaları keçirilir və bizim tələbələr də, bizim Azərbaycanlılar da sumo robotların yarışı. Bəli, bu yarışlarda hansı formada, kim daha irəli getdi, yoxsa sumo? Misal üçün, bunun funksiyası nədən ibarətdir? Özdə ağ bayrağı var, bu ağ bayrağı odur, yoxsa başqa bir funksiyonu? Deməli, ümumiyyətlə, yarışın məqsədi odur ki, burada siz dohi görürsünüz, krug. Və iki robot bu qurğun dairənin üzərinə qoyulur. Qırağındakı ət ax xətləri də görürsünüz. O keçməməlidir. Bəli, ümumiyyətlə keçməməlidir. Yəni, bir robot digərini vurub əgər qurğudan çıxararsa, deməli, qalib çıxarır. Bu, cüdo yarışlarına bənziyir, sanki hər biz güləş yarışlarına bənziyir çıxırsanız. Bəli, sumo yarışıdır, qədim Yapon. Yapon yarışlarının imitasiyasıdır. Bəli, sadəcə bunu robotlara çevirirlər və robotları beynidir. Bir dənə bu iki döyüşkən, bunlar adları nədir? Ad qoymuşsunuz, yoxsa yox? Ad... Yoxsa da adları yoxdur. Bəli, ad qoymamışam. Yaxşı, belişin gelişatında bir şey fikirləşərik bunlar adı. Olar, olar. İki rəqib, ikisi də eyni funksiyanı daşıyırlar, yoxsa bunun fərqlidir, bunun fərqlidir, bunun fərqlidir. İkisi də əslində, belə robot barəsində sizə danışa bilərəm. Deməli, cisim sensorları var, infrakırmızı cisim sensorları və əgər bu cisim sensorları digər rəqib robota görərsə, həmin zaman ona hücum edirlər. Yəni, misal üçün, bu robot görsə bunu bu cisimli sensoru ilə ona hücum edir. Bəli, bəli, bəli. Bir cəhd göstərək, əlinizdə ki, pult nömrə saxlayır bunları. İki robot da eyni anda işə başlasın deyə və dayansın deyə start komandası verirsiniz. Bəli, pultdan istifadə olun. Gəlin, başlayaq o zaman, bir sınaqdan keçirək, bu sumo robotlar öz rəqabətlərini göstərsin. Deməli, bunların öz qoyulma qaydaları var. Start verək. Bəli, start verə bilərik. 1, 2, 3 start verdik. Bəs bu dünyanda da? Ancaq biri start verib. Okey, bir daha cəhd edək. Belişdə həyəcanlanıb bir balıq. Ola bilər. Onu özünə gətirək bir balıq. Ola bilər. Sığallamaq lazımdırsa sığallaya bilərəm. Okey. Vərdi, bir. Bunun batareyası yerindədir mi? Aha. Okey. Hər şey qaydasındadır, sadəcə biraz həyəcanlanmış. Həyəcanlıdır. Əzim, həyəcanlanma, indi yarışa başlayırıq. O zaman cəhd göstərək bir daha. Yəni, üz-üzə dayanacaqlar, yoxsa bunlar necə? Sadəcə bu yarışın, biz sonuncu dəfə getdiyimiz Türkiyədə, Bursa'da keçirən yarışın qaydası elə idi ki, robotlar tam arxa-arxaya dayanırdı. Amma elə yarışlar var ki, robotlar üz-üzə dayanır. Üz-üzə dayanır. Görək, bir-birlərini necə tanıyacaqlar və çıxardacaqlar bu dairədə. Hazırıq? Getdik. Deyəsəm, dostumuz yenə həyəcanlıdır. Bugün əhvallar yaxşı deyil, Tofiq. Yoxsa məğlubiyyət, ağ bayrağı indidən qaldırıb ki, mən artıq məğlubam. Cəhd göstərək bir daha. Anlamı? Fərqli pultlar lazım deyil onun üçün, yoxsa elə bir pultla ikisini idarə edirik? Əslində, bir pultla idarə olunur. Bəli, sadəcə, bilirsiniz necə, hal-hazırda biz studiyada yerləşirik və bu robotlara yalnız bu pultun signalı təsir edəmir. Həmçinin, bəli, işıqları və digər, belə deyək, kameraların signalları onlara təsir edir. Ərzaha başı tamaşasında var, o tabutik məsələsi yeri gəlmişkən. Biz sizə onlar arzuyuruz. Gələn dəfə üçün bunu bir qədər təlim edin. Üçüncü dəfədə. Üçüncü dəfədə. Aha! Gördün? Proses getdi. Proses getdi.
dərhal müəyyən etdilər bir-birini. Okey. Və hal-hazırda bu iki dənə robotun da gücü eynidir deyə bunlar üz-üzə dayanıblar və bir-birini çıxara bilmədilər. Bizim tələbələr elə bir robotlar yığırlar ki, onlar heç biri bir-birindən zəif olmasın. Anladıq. David, hı, çox gözəl, davamlı olsun, uğurlar arz edirik. Və belə maraqlı texnoloji yenilikləri görəndə biz sevinirik. Çünki bunlar kənardan bir də sadə görsənə bilər kompüter oyunu, amma bunun qlobal bir mənada tətbiqini görəndə həqiqətən də cəmiyyətimizin müxtəlif strukturlarına yardımcı ola bilərik. İstər hərbi baxımdan, istər digər baxımdan. Biz sizi təqdim edək və bir daha təqdim edək qonaqlarımızı. Bugünkü qonaqlarımız Aynur Hümbət və Spike, VEX modulları üzrə mentor və David Əliyev, mexatronika modulu üzrə mentorumuz.